Torpaqlarımızın azadlığı uğrunda necə igid ərən evladlarımız şəhid olur. Bu şəhidlərdən biri də Ağməmmədov Xəyal Salmanoğludur. O 1992-ci ildə Hacıqabıl rayonunun Kolanlı kəndində anadan olub. İkinci Qarabağ savaşı başlayandan ön cəbhədə vuruşurdu. Füzuli uğrunda gedən döyüşlərdə ağır yaralanan yoldaşı Məmməzadə adamı düşmənin minamiyot atəşindən sağ salama çıxarmışdı. Şuşa şəhəri uğrunda gedən Əlbəyxa döyüşlərdə iki güllə yarası alsa da sona qədər vuruşdu. Xain düşmənin vurduğu süngüdən qəhrəmancasına şəhid oldu. Onu şəhid olması xəbəri bütün rayonu sarsmışdı. Xəyal yadigarı olan kızını doğum günündə müxtəlif hədiyələr vererek onu sevindirərdi. Son döyüşləri ilə kızına həmşəlik fəxr edəcəyi, canı və qanı ilə qazandığı Şuşanı hədiyə etdi. Xəyalın azad etdiyi torpaq bizim and yerimiz, müqəddəs məkanımızdır. Torpaq uğrunda ölən varsa vətəndir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun, vətən.